Şəhid gizir Bilal Qəmbərov haqqında danışacağıq. Prezidentimizin sözləri onları çox ruhlandırdı. Bizim ailəmiz üçün ağır bir itki də olsa, biz çox qürurluyuq ki, bu qədər insanlar yəni öz torpaqlarına qayıdacaqlar. Şuşa qalasının yanında bu Bilal. Şuşa qalasının qabağa keçiblərmiş orada. Qızından bir dənə narahat qaldı ki, qızının böyüdüyünü görməyəcək, onu necə irəlilədiyini, oxuduğunu görməyəcək. Amma ruhu Bilalın bizləndi. Ata qurban, ata kənddədir, kənddə. Kənddən gəlirəm, qızım, gələcəm. Demişdi ki, anama deməyin, ən ağır döyüşlərə gedirəm mən. Şuraya gedəndə adını da çəkə bilmirdi. Hansısa mimikaları, hansısa sözlərlə başa salmışdı ki, o şuraya gedəcək. Keçmiş əsgər yoldaşlarını gedib, ancaq biz gedib şuraya bayraq sanılıb gələcək. O bayraqlardan biri burdadır. Babam Qəmbərov Bilal Hümbətoğlu 2-ci Dünya Müharibəsində iştirak edib, amma mən babam qazi olubdu. Həmişə bacım mənə ürək-dirək verirdi ki, narahat olma, qardaşımız da babamız kimi qazi olaraq qayıdacaq. Vətən haqqı. Bazar ertəsi saat 20:30-da Real TV-də.